Kanalımıza müraciət edən Neftçala rayon sakini bildirir ki, atası Elman Quliyev xərçəng xəstəliyindən əziyyət çəkir. Xəstəliyinin daha da irəliləməsi səbəbindən yerimək və danışmaq qabiliyyətini itirib. Vətəndaş əlavə edir ki, atasının bu vəziyyətinə baxmayaraq ona təqaüd verilməsi üçün yazdıqları müraciətə rədd cavabı verilib. O, kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək məsələnin araşdırılmasını xahiş edir. Ətraflı şikayətçinin öz dilindən dinləyək. Hər vaxtınız xeyir olsun, əziz və dəyərli dostlar. Sizlərin hər birinizdən videonu bəyənib, bura yazıb və paylaşmanızı xahiş edirəm. Çünki siz bunu etməklə bizim çəkiliş etdiyimiz ailənin problemini işıqlandırmış olmasında, istimaləşməsində köməkli etmiş olursunuz. Bu günləri biz Neftçala rayonunun Aşağı Surra kəndindəyik və burada deməli gördüyünüz kimi Elman adlı aqsaqqal xərçəng xəstəliyindən və insulinddən keçirdiyi vəziyyətdən bax belə bir yataq vəziyyətində yaşayır. Problem odur isə odur ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri aqsaqqala göndərilən siqnə verilən cavabı odur ki, adama təyin edilmək, imtina verilir. Yəni, pensiya ilə bağlı göndərişə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Tibbi Sosial Ekspertiza Komissiyası adıma imtina verib. Bir daha əvvəlcə öz atamın ad familiyasını deyək. Elman Quliyev Mirzəhməd oğludur. Neftçala rayonu. Neftçaların Aşağı Surra kəndində yaşayır. Telefon nömrənizə deyək. 050-475-2362. Aha. Mən bildirim ki, xatırladım ki, biz dəfələrlə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin çekini, Tibbi Sosial Ekspertiza Komissiyasını dəfələrlə tənqid etmişik və bu da bunun bugünkü gündə əyani sübutudur ki, yataq xəstəsini, yerdə olan bir xəstəni və xərçəngdən əziyyət çəkən və xatırladım ki, xərçəng xəstəliyinə əziyyət çəkən adama dərhal qeyri-şərtsiz pensiya təyin olunmalıdır. Adamı göndərilər onların cavablarına. Bir şey söz deyə bilərəm. Buyur. Yatışları da olur mərkəzi klinikada, sığortalıq xəstədir. Aha. Düz yanvar ayında müalicələr, müayinələr, yəni yatışlar çox olur, yəni dəlil sübutlardır. Yəni burada qeyri-qanuni bir şey yoxdur. Ki orada nəsə, yəni hər bir şey sənədlər var. İndi burada qısa durmuş şəkildə deyil, formada 8. Amma bütün kağızları, yəni hamısı əlimizdədir. Yəni rayon xəstəxanasına onu gətirəcək. Belə də yəni bir dəfəsinə rəngik imtina verirlər bunu. Siz zəhmət olun. Dəvət edirlər. Dəvət edir ki, səncər ərazi... Gedə bilir adam? Gedə bilmir. Tüsekə yaxınlaşır. Halbuki, Form 8-də hər bir şey yazır. Xəstənin qulluğa ehtiyacı var. Yəni ki, yataq şəraitindən dura bilmir. Hər bir şey nöqtəsinə qədər yazılır. Aha. Həkim baxır. Və belə bir vəziyyətdə olan xəstəni, deməli, Tibbi Sosial Ekspertiza Komissiyası, o Cənab Sahil Babayev, İslahatdan danışır da, ay biz şəffaflıq yaradırıq, ay nə bilim, kompüter sisteminə keçirdirik, da bizdik bir şey olmur, necə rahat olacaq, şəffaf olacaq, bunlar buyurun nəticə. Ayibdir, mən söz tapa bilmirəm danışmağa, amma cavan oğlandır, evin dirəyi, evin çörəyə qaçı, evə gəlir gətirən at olur. Ata yataqdadırsa, cavan oğlan, atıya necə baxsın, biz nə vermirsəm onun pensiyasını? Yaxına da birini çıxartdın, gətdin, onu ora qoydun, onu oradan gətdin, ora qoydun. Nə oldu? Nə dəyişdi? Bir mənalı şəkildə ünvanlı sosial yardımdır, tibbi, pensiya təyinatıdır. Bunlar, qardaş, əvvəlki formaya qayıtmalıdır. Vətəndaş məmur bir-birini görməlidir və o görüşün əsasında da qərar verilməlidir. Zatən bu ölkədə rüşvət olunmağa qarşı güclü mübarizə aparılır. Onsa kimsə görəndə o deməkdir ki, pul verəcəkdir, yürü tut da. Kim alırsa pul tut. Amma beləsində bəs yaxşı bu vəziyyətə salmırsa, qurunun yaşı da yandırsa, yaşı yenə qurunda yandırsa, belə bir misal var. Niyə bu vəziyyətə salırsa insanı? Niyə göndərirsən, TİSEK-ə niyə getməlidir ki? Bax, əgər sən bunu kompüter sisteminə salmırsansa, bunu TİSEK-ə təzə niyə göndərsən? Niyə yaxınlaşmalıdır? Adam nətə yaxınlaşsın oraya? Nə varsa, ambulans çağırsınlar, onu qoysunlar, aparsınlar. Niyə canın çıxır, məmur xalqın xidmətçisi? Gəlsin, elə yerində baxsın da, yatağında gəlsin, baş çəkin, qərarını versin. Niyə yaxınlaşmalıdır? Əgər sən kompüter sistemini eləmsənsən, şəffaflıq yaradırsansan, adam TİSEK-ə niyə yaxınlaşmalıdır? Bax, buyur, bu da kağızda yazmışsan ki, imtina şəxsin əlli hüququn dəqiqləşdirilməsi məqsədi yaşadığı yer üzrə xidmət göstərən TİSEK-ə yaxınlaşması zəruridir. Yataq xəstəsi nətə yaxınlaşacaq? Bəs onda sənin şəffaflığınla bağlı o
boğazdan yuxarı danışıqlarım. Bəs onlar nəyə dəyişir? Zəhmət olsa bir daha at familiyanı deyə atanın. Efsarın aşağı sürə kənd sakini Elman Quley Mirzəmmədoğlu. Aha. 1963-cü təvəllüddür. Sokar işçisi olub. Yəni ki, 3 dövründə yəni xəstəliyə tutulubdur. Yanvar ayından da ki, buletindədir. Aha. Yanvar ayından buletindədir. İndi bizə də ki, bu pensiyanın kəsilməsi ilə bağlı. İndi pensiya nə vaxta təyin olacaq, olunmayacaq. Bir qəpik də ödənişi eləmirlər. Aha. Çünki Neftçalar rayonu Surrək kəndidir. Bəli, bəli. Aha. Telefon nömrəmi deyək. 050-475-2360. Aha. Elə bil ki, bax, bir günləri bax, bizi dəvət eləməsəydin, biz də gəlməyəcəkdik. Nə olacaqdı? Heç nə qalacaqdım telefonlar. Düz dünən 50 manatlı kontur işləmişəm. Hələ bir Rusiyaya zəng gəlirsə, dəqiqəsi də nə qədər? Ha, 142-lərlə. 142, yəni rahatdır, düşmək olurdu. 19-23 TSK. Düşə bilmədim. Dolbetlər deyir, lağım belə düzətmişik, xalqa bilmədik. Konkret mənim dünənə düşə bilmədim. Nədir, onlar yalan deyir. Kimə zəng edirsən, atır onu. Operat deyirəm, hansısa bir yerə yəni, başçılıq edirsə, biz ora zəng edirək. Nöqtəsinə zəng edirmişik, deyil biz. Aha. Heç kim, hələ deyir ki, bilmirəm, yaxınlaşıq ora-bura. Mən inanıram ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Cənab Sahil Babayev əməkdaşlarının etdiyi bax, bu qüsurları aradan qaldıracaq və vətəndaşın problemini dərhal. İndi biz xəstədir, xəstənin yanında danışmırıq çox şey. Adam sabaha ümidi yoxdur, ya qardaş, ver 1000 pensiyasını alsın da, neyin izlədirsən cəmatı? Və bir daha əzizə dəyərli dostlar, sizlərdən xahiş edirik, məhz belə qanunsuzluqların qarşısını almaqdan ötərin, sizlərin hər birinizdən xahiş edirəm, videonu rəy yazın, bəyənin və paylaşın ki, ictimailəşsin ki, sabah belə bir qanunsuzluq sizin qarşınıza gəlməsin. Mən müstəqil jurnalist Xəyyam Salmanzadə, sizin də problemləriniz varsa bizimlə əlaqə saxlayın, 050-210-2735. Təşəkkür edirəm. Çox sağ olun. Yerədir, sağ tərəf işləmir. Vəziyyət budur, insüz keçirib. Sağ tərəfdə işləmir. Mart ayından bəri. Hərəkət təmin mətlaşır. Tamamıyla. Mən yerində 30 lira bilmirəm. Aha, aydın. Yəni, qulluğum deyil, aydın.